Azərbaycan Respublikasının dünyada birinci ən qəddarlıq, ən qanlı çənbəc növbətkar e, düşməni İran fars faşist mullah rejimidir. Azərbaycan müasir və çağdaş bir rəsmi və müstəqil, özgür və bağımsız dövlətdir. Sən kim Azərbaycan kim? Səndən rəbbdir. Mən dəfələrlə demişəm. Sənin Azərbaycanla iddian var indi? Azərbaycan İran deyil. İran Azərbaycandır. Bu günləri faş faşist tivlərinə qulaq asıram mən. Onların ən faşist yorumcuları, mufəssirləri, təfsirçiləri biz də deyillər. Ən pis düşmanlarımız, Türküm və Azərbaycanın düşmanları olan deyillər bizi. Türklər qutardı. Aslan Fars savaşmayıb ki. 1450-lə yaxın Qəməri Hicrindəyik. Bunun təqribən 250 ilini İrana Ərəblər hakim olublar. Kim İranı, Farsı və Qeyranı Ərəbdən qurtardı? Bilirsiniz İranın rəsmi dili nə idi? İranın rəsmi dili Ərəbcə idi. Qəznəlilər, Mahmud və Məsud və Məhəmməd Qəznəli ular qurtardı. Cəm də qondan qurtardı. Duayla, diləylə, arzula değildir. Minlər türk əskərinin qanı ilə Ərəb dək oldu və Qaznavi, Qaznəli hakimiyyəti, türk hakimiyyəti quruldu. Və sənin dilin saraylarda şeir və ədəbiyyat dilinə çevrildi. Sənin ey Fars, canının malıdı, şərəfinin namusudur canıvı qanıvı varıvı yoxuvu maddi mənəvi hər şeyivi qoruyan canı ilə və qanı ilə qoruyan gücləndirən təqviyyət eliyən bu günə kimi daşıyan türdür olublar. Dalısı kim gəldi? Selçuklular. Dalısı çoxdular mən o mühümləri addan sayıram. Xvarizmşahlar. Dalısı İlxanlar. Dalısı al qoyunlar, qara qoyunlular, səfəvilər, afşarlar və sonu qazarlar